neçə gün əvvəl Amerika Birləşmiş Ştatlarının Ukraynaya müdaxilədən çəkinməyəcəyi halda Rusiyaya qarşı yeni sanksiyalar tətbiq edəcəyi, həmçinin Rusiyanı SWIFT-dən ayıra biləcəyi ilə bağlı məlumatlar yayılmağa başlayıb. Bildirilirdi ki, Birləşmiş Ştatlar Prezidenti Joe Biden administrasiyası hazırda bununla bağlı Avropalı tərəfdaşlarla danışıqlar aparır. Rusiya rəsmiləri isə belə bir addımın fantaziya olduğunu, dünya iqtisadiyyatının buna dözməyəcəyini açıqladılar. Bəs Rusiyanın bütün dünya banklarının istifadə etdiyi SWIFT beynəlxalq ödəniş sistemindən çıxarılmasının iqtisadi təsirləri nə ola bilər? İqtisadçı ekspert Eldəniz Əmirov mövzunu Mediapostda şərh edib. Rusiyaya qarşı tətbiq edilən sanksiyaların növbəti dalğasında SWIFT sistemindən onun çıxarılması baş verərsə, bu bir sıra iqtisadi və digər siyasi problemlərə yol açmış olacaqdır. Düşünürəm ki, Rusiya belə vəziyyətlərdə daha çox agresiv siyasət sərgilədiyindən onun SWIFT sistemindən çıxarılması düşünmürəm ki, Rusiyanı sakitləşdirmiş olacaqdır. Onun Rusiyaya, Avropaya, eləcə də Ukraynaya qarşı daha sərt təpki göstərəcəyi əlində olan rıçaqlardan, alətlərdən istifadə etməklə, məsələn, Avropaya qaz ixracında olan məhdudiyyət səviyyəsini artırmaqla, qazın və digər karbonhidrat ehtiyatlarının kəskin bahalaşmasına və digər əlində olan digər vasitələrlə istifadə etməklə mütləq şəkildə qarşılıqlı cavab verməyə çalışacaqdır. Sadəcə düşünürəm ki, Rusiyanın istənilən cavabı ABŞ-a hansısa bir təsir etmək gücündə deyildir. Ona qonşu və Avropanın digər ölkələrinə bu təsir daha çox baş verə biləcəkdir. Azərbaycana təsirlərinə gəldikdə isə prosesin ilk mərhələsində düşünürəm ki, bəli Azərbaycan tərəfində və digər də Rusiya ilə ticari dövriyyələri olan ölkələr bu istiqamətdə müəyyən problemlər yaşanacaqdır. Lakin bu problemlər qısa müddətli olacaq. Ümumilikdə digər həll yolları tətbiq edilməklə problem aradan qaldırılacaq. Lakin problemin aradan qaldırılması məhz qonşu dövlətlərə aiddir. Rusiya ilə ödəmələr sisteminin təmin edilməsi digər formalarda baş tutacaqdır. Sadəcə olaraq Rusiyanın özü üçün ciddi problemlər uzun müddət davam edəcəkdir. Belə ki, Rusiya 2017-ci ildə yeni ödəniş sistemi yaratsa da və 400-ə yaxın təxminən bank maliyyə sisteminə üzv olsa da, yəni bu prosesdən yararlansa da, Rusiyanın aktiv belə deyək, tələblərinə cavab verəcək gücdə deyildir. Zaman-zaman müşahidə etmişik ki, Çin tərəfindən də belə cəhdlər olunub, SWIFT-də alternativ maliyyə sistemləri yaradılmağa çalışılıb və müəyyən qədər də nail olunub. Lakin bu tam olaraq SWIFT-in alternativi ola bilməmişdir. Hazırda bunun da nəticəsi olaraq dünyada aparılan bu tip əməliyyatların 90-92% SWIFT üzərindən aparılır. Ortalama gündəlik 30 milyonlar artıq bu əməliyyatlar müşahidə edilir. Bu isə SWIFT sisteminin nə qədər aktual olduğunu bir daha təsdiq etmiş olur.